İslam Həmrəyliyi oyunlarına görə Bakıda tətbiq olunan qadağalar siyahısına biri də əlavə olunub. Şəhərin yolu açılan eyvanlarından paltar asmaq olmaz. Qırsaylı Məzil Kommunal İstismar Sahəsi İnşaatçılar prospektində olan binalara elan vurub. Məzil İstismar Sahəsinin rəhbərliyi mayın sonuna qədər sakinlərə yola baxan eyvanlardan paltar asmağı qadağan edir. Biz onsuz da hər gün səhər polislər paltar vardısa, gəlib xəbərdarlıq edirlər ki, paltarları yığışdırın. Yəni, İslamiyyət adında qabaq belə idi. Yəni, prezident keçəndə və ya hər hansı bir xarici ölkənin baş naziri prezidentə gələndə eyni şey olurdu. Oyunlar yaxşı idi, amma birinci deyir evin içi, sonra çölü də. Elə. Birinci ev düşünmək lazımdır, eli, cəmaatı sonra. Küçədən belə olmaz, buradan olar. Mən ora asmıram, mən bura asıram. Bütün bizim həyat asılır. Ben hara başıma eləyim. Jekdən zəng vurdular, dedilər, biz də yığışdırdıq. İslam oyunları ilə əlaqədar olaraq. Həmin binada yaşayan Bəxtiyar Hacıyev deyir ki, bu qadağa ilə hökumət ölkəni turistlərin gözündə daha yaxşı göstərmək istəyir. Bu mənə onu xatırlatdı ki, küçələrdə, yəni müəyyən yerlərdə hardakı inkişaf çox olmayıb və inkişafdan geri qalıb. O yerlərə yol kənarında çəkilmiş hündür divarlar necə o divarların arxasındakı inkişafdan geri qalmış hissələri gizlətmək cəhd etsə, bu da biraz ona bənzəyir. Fransanın bir çox şəhərlərində nəinki eyvandan, hətta küçənin iki binanın arasında bir binadan o birisinə iplə sallanmış paltarları görmüşəm, şəkillərini çəkmişəm, paylaşmışam. Yəni, bir çox yerdə buna icazə verilir. Bəzi yerlərdə qadağa var, amma heç bir yerdə müvəqqəti olaraq sadəcə turistlər üçün qadağa olmur. 12-22 may aralığında Azərbaycanda İslam Həmrəyliyi oyunları keçiriləcək. Oyunlara görə rayon nömrəli minik avtomobillərinin, yük maşınlarının şəhərə girişi qadağan olunub. Avtomobil yollarında İslam oyunlarına görə çəkilən sarı zolaqdan keçmək yasaqdır. Sarı zolağa keçən sürücülər 40 manat cərimələnir. Paltar asmaqla bağlı qadağa da digər qadağalar kimi əvvəlki beynəlxalq oyunlardan öncə də tətbiq olunmuşdu.